Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış jurnalist Nicat Nəsirli vəfat edib. Bir yazas xəbər comu istinadən xəbər verir ki, bu barədə mərhumun dostları bildiriblər. Qeyd edilib ki, beynində bədxəsəli şiş aşkarlanmış Nəsirli bu ayın əvvəlində əməliyyat olmaq üçün Türkiyəyə gedib. O, sentyabrın 14-ü və 18-də iki ağır əməliyyat keçirib. Əməliyyatlardan sağ çıxsa da bugün sentyabrın 29-da vəfat edib. Nicat Nəsirli prezident yanında Dövlət İdarəçilik Akademiyasının məzunu idi. ASTB-də və digər kütləvi informasiya mənbələrdə Aqrar Elm və İnnovasiya Mərkəzinin şöbə müdiri vəzifəsində çalışmışdı. Son illər kənd təsərrüfatı üzrə ekspert qismində çıxışlar edirdi. Mərhumun bir qız, bir oğlan övladı var. Allah rəhmət eləsin, amin, amin.